başlangıcda heç nə yox idi Allahdan başqa. O əvvəldən heç kimin çata bilməyəcəyi yerdədir. O əvvəlcə öz arşını yaratdı. Bütün yaradılmışların tavanı olan ərş, yerin altında olan hər şey daxil olmaqla və onunla ərş arasında olan hər şey. Göyləri və yeri 6 gündə yaradan odur. Onun arası suyun üstündə idi. Onun arşı üzərində olduğu halda Allah məxluqatın ölçülərini təyin etmişdir. O göyləri və yeri yaratmamışdan 50 min il əvvəl. Bəzi insanlar Muhammeddən sallallahu aleyhi və səlləm soruşdular, Allahın ilk yaradılışı nədir? Dedi, əvvəla Allahdan başqa heç bir şey yox idi, sonra arşını yaratdı. Onun arşı suyun üstündə idi, ərş qırmızı yaqutdan yaradılmışdır və onun iki tərəfi arasındakı məsafəni keçmək üçün 50 min il lazım olacaq, arşın ayaqları var, mələklər tərəfindən daşınan, sonra o, həqiqətən Əla Həzrətinə yaraşan tərzdə ərş üzərində yüksəldi. Sonra o, məxluqlar üçün ilk şeyi yaratdı. Bu onun qələmi idi. Sonra ona dedi, yaz və elə həmin saatda bütün baş verənlər qiyamət gününə qədər yazılmışdır. Sonra hər şeyi kitaba yazdı. O, göyləri və yeri yaratdı. Uca Allah hər şeyi yaradandır. O, hər şeydən üstündür. İşlərin müdiri, hər şey onun vasitəsilə yaradılmışdır. Onsuz yaradılmış heç bir şey yaranmamışdır. Mələklər və ruhlar onun hüzuruna bir gündə yüksələrlər, müddəti 50 min il olan ərşlə 7-ci yer arasındakı məsafəni qət etmək üçün 50 min il lazım olduğunu, onun eni də 50 min ildir. Allahın ərşini daşıyan mələklər, onun ətrafındakılar isə tək olan Allahlarını təriflər deyərlər. Ona iman gətirin və iman gətirənlər üçün bağışlanma diləyin, deyənlər üçün Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Ən böyük, ən həlim, Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Ərşin Rəbbi, Allahdan başqa ibadətə layiq haqq məbud yoxdur. Göylərin və yerin Rəbbi. Ərşin Rəbbi. Doğulmayan Tanrı nə də ölə bilər, onu heç kim dünyaya gətirə bilməz, heç kəs ona zərər verə bilməz. O, bizim yaradanımızdır, sənin, mənim, o peyğəmbərlərdən, o peyğəmbərlərin analarından, hamımızdan, bu yer üzündən, həmin bitkilərdən, o dağlardan, o ulduzlardan, bütün qalaktikaların və içindəki hər şey. O, bizim Rəbbimizdir. Uca Allah, o, indi bizi izləyir, o, bunu dinləyir, o, qəlbinizdə olanı bilir. Nə baş verir, nə düşünürsən, o, hər şeyi əvvəldən biləndir. Və sənin ölümündən sonra nə olacaq? Muhammad sallallahu aleyhi və alihi və sallam dedi, Allahın ərşini daşıyan uca Allahın mələklərindən biri, onun qulağı ilə çiyninin arasındakı məsafəni 700 illik yoldur. Məsafə 700 il uçan quşun məsafəsi kimidir? Onun kürsi göylərin və yerin üstündədir. O, onları qoruyub saxlamaqda heç bir yorğunluq hiss etmir. O, ən ucadır. Ən böyük kürsi bütün məxluqatın üstündədir, arş isə kürsinin üstündədir. Kürsi Allahın ayaq dayağıdır, ərş isə oturacaqdır. Mələklərin daşıdığı arş isə Allahın ən böyük məxluqudur. Muhammad sallallahu aleyhi və alihi və sallam dedi, kürsi ərşə münasibətdə yer üzündə açıq səhraya atılan dəmir halqadan başqa bir şey deyil. Kürsi ayaqaltıdır və Allahdan başqa heç kəs ərşi düzgün qiymətləndirə bilməz, uca Allah, hər şeyə qadir olan. Allahın böyüklüyünü heç kəs izah edə bilməz, onun görünüşü, onun səsi və əs, heç təsəvvür belə edə bilməz. Xahiş edirəm, onun hüzuruna gəlin, ona dua edin, vaxt bitmədən yaxşı işlər görmək, bəziləri bunun bizim əlimizdə yazıldığına inanır və bəzi insanların oxuya biləcəyinə inanmaq, lakin bu böyük səhvdir. Allahın yazdığını heç kim bilmir. Allahı hər yerdə zənn etmə. Ya da o bizim qəlbimizdədir, bu yanlış bir inancdır, bu böyük səhvdir. O ərşin üstündədir, onun qüdrəti və biliyi hər yerdədir. Lakin o özü çirkli torpağa gəlmir, heç olmasa gecənin son saatlarında ən alçaq səmaya enir və deyir. Kim məni çağırır ki, ona cavab verim?
Kim məndən bir şey istəyir ki, ona verim? Kim məndən bağışlanmağımı diləyir ki, onu bağışlayım? Tövbə et. Allahdan bağışlanma diləyin, yalancı tanrılara və yalancı insanlara tərəf getməyin, doğru yola gəlmək, yaxşı işlər görmək, O səni bağışlayacaq. Muhammad sallallahu aleyhi və alihi və sallam dedi, Allah rəhməti 100 hissədə yaratmışdır. O 99 hissəni öz yanında saxladı. O, yer üzünə mərhəmətin yalnız bir hissəsini nazil etdi. Və buna görə yalnız bir hissə yer üzünün bütün yaradılışı arasında qarşılıqlı məhəbbət var. Buna görə də heyvan dırnağını balasından yuxarı qaldırır, ona zərər verə biləcəyindən qorxaraq. Rahman, ya Rahman, sa'idni, ya Rahman, ya Rahman, işrah sadri Qur'an, illət qalbi Qur'an, vəsli hayati Qur'an. رحمن رحمن ساعدني يا رحمن اشرح صدري قرآن املأ قلبي قرآن واسقي حياتي قرآن رحمن يا رحمن بمقيني يا رحمن Uspokoj moju dušu, napolni moje srce, nauči me.